Artıq sonuncu dəfə tədbirimizi 2019-cu ilin noyabr ayında keçirtmişik. Noyabrın 4-ü səhv eləmirəmsə, ondan sonra karantin, pandemiya və s. onlar da artıq olmadı. Və düşünürük ki, bunu da iki ilin yeni rütbələri vardı. Xüsusi böyük qürur hissi ilə qeyd eləmək istəyirəm ki, bizim hal-hazırda 2 ilə, misal üçün keçən ilin 2019-cu ilin 15-ci kataloqundan bu ilin 15-ci kataloqa kimi, yəni 2 il ərzində elə direktor və baş direktorlar liderlərimizin sayı 327 nəfərdir. Təbrik edirəm sizin hər birinizi. Və gümüş və daha yuxarı statusda olan liderlərin sayı 92 nəfərdir və bu da ayrı-ayrılıqda 500-dən çox adam eləyir də. Tədbiri təbii ki, superdir, amma buna baxmayaraq, yəni biz bilirsiniz ki, karantini yanvarın 1-nə kimi ən azından rəsmi olaraq uzatdılar və hal-hazırda təəssüflər olsun ki, 150 nəfərdən çox tədbir keçirtmək qeyri-mümkündür. Heç bir yerdə, yəni 150 nəfərdən çox adam icazə vermirlər keçirtməyə. Bu da o deməkdir ki, bizim 600-ə yaxın təbrik olunanlar, hələ statuslarını təsdiqlənmiş yeni rütbə açmayanlar, onları saymıram. Sadəcə olaraq təbrik olanlar saymıram deyəndə ki, onlar sayılır hər halda. Gözümüzdə yeri vardır. Amma sadəcə olaraq, yəni ki, say nöqtəyi nəzərdən, təkcə yeni rütbələri nəzərə alsaq, sayımız 600-ə yaxındır və təbii ki, 150 nəfərlik tədbir olduğu halda bu qeyri-mümkündür bunu keçirtməyə. Çünki elə bilərik ki, ilk 150 nəfər adam kim-ki bileti aldı, onlar iştirak elədi. Amma bu da düzgün olmazdı. Çünki 200 nəfər deyil ki, 50 nəfəri qaldı, onlar iştirak elə bilmədi, 150-si elədi. Və biz çox məsləhətləşdik, dünən dəyərli qlubun üzvləri ilə də buradan onlara hər birinə dərin minnətdarlığımı, təşəkkürümü bildirirəm, sağ olsunlar. Onlarla çox məsləhətləşdik, hər birisi dedi ki, Tatı xanım, əsas odur ki, biz direktorlarımızı təbrik eləyək, onlar çoxdan istəyirlər və bunu eləyirlər və s. və ilaxırı. Və biz belə bir qərara gəldik. Təbii ki, ola bilsin ki, bu qərar hamının xoşuna gəlməyəcək, amma yəni siz fabrik şirkətinin sözün üstündə duran olan bir şirkət kimi bilərək qeyd eləmək istəyirəm ki, biz düşündük ki, yanvar ayında direktor və baş direktorlar üçün iki böyük tədbir keçirdik. Təbii ki, dəyərli klubun üzvlərinin kömək ilə, çünki böyük bir tədbirlərdir. O böyük tədbirləri keçirtmək böyük bir resurs tələb eləyir, güc tələb eləyir. Rusca bir söz var, İyanimalanda. Ona görə də sağ olsunlar, təşəkkür edirəm buradan bütün dəyərli klubun üzvlərinə, bütün direktorları, onların simasında. Yanvar ayında iki parti kimin, ola bilsin banket şəklində yox, belə deyək, furşət şəklində ola bilər, hansısa böyük bir təntənəli səhnədən təbriklər direktor və baş direktorlar üçün olsun. Yanvar ayında, misal üçün, Eliyar birinci tədbirdə 2019-cu ildən 2020-ci ilin liderləri bir dəfəyə, sonra isə 2020-ci ildən 2021-ci ilə kimi. Əlbəttə, mən düşünə bilərəm ki, Allah eləsin, icazə versinlər, daha çox insan dəvət eləyək, amma başa düşürük indiki vəziyyətdə və yoluxanların sayı artdıqca başa düşürəm ki, bu qeyri-mümkündür, ona görə belə bir şey planlaşdırırıq. Amma nəzərə alsaq ki, bizim o Türkiyə səyahətimiz və ümumiyyətlə yeni aksiyalarımız artıq Azərbaycanda səs salıb, digər şirkətlərin arasında da belə qərara gəldik ki, biz bunu dayandıra bilmərik. Yəni, bizim bilirsiniz ki, çox yüksək rütbələrimiz vardı və gümüş direktor statusundan yuxarı olaraq qeyd eləmək istəyirəm ki, Vüsal deyir ki, yanvarın birinə pandemiya bitəcək. İnşallah, inşallah Vüsal tək elə olsun, elə hamımız birlikdə yığışaq. Təşəkkür edirəm İnci, çox sağ olun hər bir kəsə, köməyinizi təklif etdiyiniz üçün. Və düşünürəm ki, bu səsi salmalıyıq, çünki mən görürəm ki, digər şirkətlər biz Türkiyə gedəndən sonra da futbolkalar hazırlayıb, az sayda hansısa adi bir səyahətə gedəndə də Azərbaycan bayrağı ilə rayalın yanında mahnı oxumaqlar və s. Biz artıq elə alınıb ki, fabrik şirkəti biz tendensiyalar yaradırıq bütün şirkətlər arasında və o tendensiyalara uyğun digər şirkətlər də gedir. Və biz düşündük ki, bundan geri qalmayaq.
istəyirəm ki, onların sayı 92 nəfərdir, yeni rütbələrdir təkcə. Təsdiqlənmiş gümüş yox, yeni təsdiqlənmiş gümüş direktorlarımızın sayı 2 il ərzində 52 nəfərdir. Qızılları, yaqutları, brilliantları maşallah olsun elitlərimizi saysaq, nəzərə alsaq, ümumi sayı 92 nəfər adam eləyir. Təkcə gümüşdən də daha yuxarı. Və düşünürəm ki, tədbirin keçirilməsi çox yerinə düşərdi. Çünki dünən də dəyərli direktorlarla da danışdıq, bu haqda məsləhətləşdik və bilirsiniz ki, biz keçirdiriksə çox möhtəşəm bir yerdə keçirtmək istəyərdik. Və bu da düşündük. Azərbaycanın ən gözəl güşələrindən biri bu Şadlıq Sarayı deyil, bu Event Hall-dır, yəni tədbirlər holu. Elux adlı 8-ci kilometr qəsəbəsində yerləşən Mikayıl İlayev küçəsi 71-də möhtəşəm və çox nüfuzlu bir yerdə tədbiri keçirdək. Və bu tədbiri şəkillərini, görüntülərini göstərmək istəyirəm sizə. Bu zaldır, əsas zaldır, səhnəsi ilə, işıqlandırılması ilə və çox yüksək səviyyədə təbriklərlə, çeklərlə, hədiyələrlə, müəyyən səviyyədən qalxaraq, Portuqaliya səyahətinə gedənlərin xüsusi təbrikləri ilə, bizim sürprizlərimizlə, hədiyələrimizlə və s. Bax, bu zalı sizə göstərirəm. Elux zalıdır. Yəni, qeyd eləmək istəyirəm ki, bu zalda hər kəs də bunu orada tədbir keçirdə də bilmir. Bax, bu bizim masalarımızdır. Bu işıqlanmasıdır, zalın xüsusi, tam fərqli, düşünürəm ki, çox gözəl şəkillər olacaq, səs salacaq biz bütün Azərbaycana, təbriklərimiz o gözəl səhnəmizdə olacaq, bir cədəqə qur, baxın, görün, bax, bu bizim bar xidməti olacaq, o da daxil olacaq bu bar xidmətinə fayda, hər bir iştirakçı üçün. Səhnəmiz bax belə gözəldir, yarım dairəvi, səhnənin uzunluğu bir 20 metrədir, bu 20 metrəyə yaxındır, bax baxın, istəyirəm siz miqyası görəsiniz, aşağıda görürsünüz müğənnilər vardır, səhnə də budur, arxasında böyük LED ekran. İnşallah direktorlar üçün də biz yanvar ayında, yenə deyirəm, bəlkə ziyafət formasında yox, amma parti, inşallah ildə, onu bilirsiniz ki, zəfərimiz 8 noyabr, 9 noyabrda bayraq günüdür deyə ildə keçir şəhidlərimizin böyük rəqslərlə, böyük bir partiyalar eləyəcək olar ki, o xüsusi təbriklər təntənəli düşünürük yanvar ayında, çünki artıq yeni il gəlir, bütün bu rejimda işləməkləri, yorğunluğu çıxartmaq üçün bax bu tədbiri keçirdərik, iki tədbir olacaq, inşallah olsun, sağlıq olsun, təki sağlıq olsun, amma burada gümüş və daha yuxarı statuslar üçün, bax səhnəni görürsünüz, yəni səhnədə artıq da, nə bilim, hamı yerləşə, hamı qismət olsun, əlbəttə inşallah daha yüksək səviyyələrə, Allah eləsin ki, bu pandemiyada bitsin, tədbirlərimizi eləyəndə böyük miqyasda elə 1000 nəfərlik necə ki əvvəl eləyirdisə elə də eləyək. Bu fayda olan bir musiqi olacaq, rayalda xüsusi musiqi olacaq, qonaqlarımızı qarşılayan banırın yanında fotozona və s. Bax, bu həmin zalın başqa cür işıqlandırılması olacaq, təbii ki, təbrikdən asılı olaraq rənglər dəyişəcək. Möhtəşəm bir zaldır, möhtəşəm və sırf fabirlik liderlərinə uyğun bir zaldır. İnşallah, inşallah. Qeyd eləmək istəyirəm ki, ancaq təsdiqlənmiş rütbələr təbrik olunacaqlar, ancaq təsdiqlənmiş. Çox güman ki, çünki maşallah olsun ki, təbrik olunanların sayı 2 il ərzində olanlardır, çoxdursa, açıq statusları yəqin ki, müəyyən təbii ki, böyük statuslardan, bəlkə böyük statusları təbrik elədik, amma elə ssenari yoxdur da, dünən bu qərara gəlmişik. Amma bunu fikirləşirik ki, yəni təbii ki, kim nə qədər təbrik olunacaqsa, orada təbrik olunsun, inşallah, inşallah Allah hamıya qismət eləsin. Bax, zalın bir görüntüsü də vardı, qeyd etdiyim kimin rənglər tamamilə dəyişir, orada getdiyiniz yerdə yanı görəcəksiniz. Elux Event Hall-dır bu. Sevda Yaxyayeva müğənni vardı, bu yaxınlarda orada onun toy mərasimi keçmişdi, bildiyiniz kimi. Onlar elə xüsusi orada eləmişdilər. Yəni, onu da qeyd eləmək istəyirəm ki, bütün mükafatlar, əsas dövlət mükafatları da yəni, yüksək səviyyədə sırf bax bu yerdə keçirilir.
Aha. Təsdiqləyərsiniz Aysel xanım, inşallah bu sonuncu deyil. O vaxta kimin biz elə pandemiya karantinlikdə böyük bir miqyaslı tədbirlər keçirdilər. Tək ki, sağlıq olsun. Əsas bax odur. Bu da yeməklərdir. Menyunu mən dəyərli kluba oxudum. Menyu çox zəngindir. Pikin sayağı ördəkdən başlayaraq, suşilarla. Bilirəm bizim cəmaat üçün, bizim xalqımız üçün, özüm də o cümlədən. Çox vacibdir ki, deyirlər, toy necə keçdi, deyirlər, yeməklər əla idi. Klevetkalaracan, xüsusi Xəzər balığı, Xəzər nərə balığı. Asitrina dediyimiz kimin xüsusi portakal sosunda hər bir kəs üçün veriləcək. Yəni çox zəngin bir menyudur. Həddindən artıq çox zəngin və qeyri-adi digər yerlərdən fərqli olaraq olacaq. Təbii ki, bütün gün boyu təbriklər olacaq. Aha. İnşallah Nuranə xanım, inşallah. Və mən istəyirəm sizlərə çatdırım ki, artıq 17 noyabr saat 6-da Be Your Best adlı tədbirdir. Elux Event Hall'da Mikayıl Əliyev küçəsi 71 ünvanında 8-ci kilometr qəsəbəsində. Bəli, kim orada olsa Hollywood ulduzu kimi özünü hiss edəcək. Həqiqətən də biz onu sizlərə yaşatdıracağıq. Yeni təbriklər olacaq. Təbriklərə kimlər qatılacaq? 2019-cu ilin 15-ci kataloqundan etibarən 2021-ci ilin 15-ci kataloqu ilə təsdiqlənmiş gümüş və daha yuxarı statusda olan liderlər. Yeni xəbərlər olacaq. Şirkət tərəfindən.